2020-ci ildə icbari tibbi sığortanın tətbiq olunduğu 23 şəhər və rayonda 2 milyon 256 min vətəndaş icbari tibbi sığortanın xidmətlər zərfindən yararlanıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin 2020-ci ilin yekunlarına həsr olunmuş mətbuat konferansında Agentliyin sədri Zaur Əliyev bildirdi ki, sözü gedən ərazilərdə fəaliyyət göstərən tibb müəssisələrinə 1 milyon 247 min 834 nəfər 4 milyon 170 min 432 dəfə müraciət edib. Ən çox müraciət isə Mingəçevir şəhərindən olub. Müraciətlərin çoxu tibbi müayinə, ha belə qan dövranı sistemi, tənəffüs sistemi, endokrin sistemlər xəstəlikləri, maddələr mübadiləsi və qidalanma pozunluqları, sidik cinsiyyət sistemi və həzm sistemi xəstəlikləri ilə bağlı olmuşdur. İcbari tibbi sığortanın tətbiqi nəticəsində vətəndaşların tibbi xidmətlərə əlçatanlığının artması təcili və təxirə salınmaz tibbi yardım çağırışlarının ümumi sayında da öz əksini tapmışdır. Belə ki, 2019-cu illə müqayisədə 2020-ci ildə təcili və təxirə salınmaz tibbi yardım çağırışları 82% artmışdır. 2020-ci il ərzində icbari tibbi sığortanın tətbiq olunduğu 23 inzibati ərazi üzrə 35.287 sayda cərrahi əməliyyat həyata keçirilmişdir ki, bu da 2019-cu ildə müqayisədə 7% artım deməkdir. Məlumat üçün bildirim ki, koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində ölkədə planlı əməliyyatların həyata keçirilməsi müəyyən dövrə qədər təxirə salınmışdır. Bundan başqa, icbari tibbi sığortanın tətbiq edildiyi 23 inzibati ərazidə fəaliyyət göstərən 7 tibb müəssisəsi koronavirus pandemiyası ilə əlaqədar olaraq karantinə bağlanmışdır. Qeyd edək ki, 2176 nəfər dövlət tibb müəssisələrində aparılması mümkün olmayan, ha belə, xüsusi tibbi təchizat və təminat tələb edən əməliyyatlarla bağlı müqavilə bağlanılmış tibb müəssisələrinə yönləndirilib, bu şəxslərin 103 nəfərini uşaqlar təşkil edir. 1252 sayda ürək və damar cərrahiyyəsi üzrə əməliyyat həyata keçirilmişdir. Uşaqlar üzərində ürək və damar cərrahiyyəsi üzrə əməliyyatların sayı 68 olmuşdur. Xidmətlər zərfi çərçivəsində təminata alınan cərrahi əməliyyatlara oynaq daxili endoprotezlərin yerləşdirilməsi və koxlear protez cihazının implantasiyası və ya dəyişdirilməsi əməliyyatları ilə bağlı tibbi xidmətlər də daxildir. Bu iki tibbi xidmətin hər biri üzrə sığorta limiti bütün ölkə üçün illik 300 əməliyyatdır. Ötən bir il ərzində 23 şəhər və rayonda ümumilikdə 47 nəfər oynaq daxili endoprotezlərin yerləşdirilməsi, 49 nəfər isə koxlear protez cihazının implantasiyası və ya dəyişdirilməsi ilə bağlı əməliyyat olunmuşdur. Burada da qeyd etmək istərdim ki, biz keçən il icbari tibbi sığortanın ölkə üzrə tətbiqinə planlayanda ki, bütün ölkə üzrə başlayacaq, onda ilkin limit 300 qoyulmuşdur hər iki əməliyyat üzrə. Bu il ərzində biz tələbata baxacaq və əgər tələbat bu limiti üstələyərsə, biz onların artırılmasını nəzərdə tuturuq. İcbari tibbi sığortanın tətbiq olunduğu stasiyonlar və təcili yardımda bütün dərman təminatı təchiz olunur. Tibbi sərflərin çeşid sayı isə 116-dan 296-ya çatıb. Zaur Əliyev qeyd etdi ki, siyahı ildən ilə artırılır. Növbəti ildən isə ambulator yardımda dərman təminatının da xidmətlər zərfinə daxil edilməsi planlaşdırılır.